Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yeni təsdiqlənən elektroenergetika haqqında qanun elektrik enerjisinin qiymətinin artmasına səbəb olmayacaq. Əksinə, bu qanun hazırda istehsalı və satışı yalnız Azər Enerji və Azər Işıq tərəfindən həyata keçirilən enerji sektorunda özəl iştirakçıların fəaliyyət göstərməsinə şərait yaradacaq. Bu barədə Energetika Nazirliyindən verilən açıqlamada deyilir. Nazirlikdən bildirilib ki, yeni qanuna əsasən stansiya qurub enerji depolayan özəl şirkətlər istehlakçılara elektrik enerjisi sata biləcəklər. Energetika Nazirliyinin şöbə müdürü Ələsgər Həsənov Xəzər Xəbərə deyib ki, bu qanunda elektrik enerjisinin pərakəndə qiymətinin sərbəstləşdirilməsindən söhbət getmir. Burada tariflər yenə də dövlət tərəfindən tənzimlənəcək. Şöbə müdürünün sözlərinə görə yeni qanun xüsusilə böyük müəssisələrə enerji təminatçısının seçmək şansı verəcək. Onlar enerjini ən ucuz satan təminatçı ilə müqavilə bağlaya biləcəklər. Bütövlükdə bazarda müstəqil enerji istehsalçılarının artması keyfiyyətin də yüksəlməsinə səbəb olacaq. Qeyd edək ki, yeni qanun 2024-cü ildən qüvvəyə minəcək və mərhələli şəkildə tətbiq ediləcək.